Ağıllı şəhər və ağıllı kəndlərdə məlumat toplamaq üçün müxtəlif elektronik və rəqəmsal metodlardan, sensorlardan istifadə edilir. Toplanan məlumatlar resursların səmərəli istifadəsinə yönəldilir. Ağıllı şəhərin fərqi bütün infrastrukturun elektronlaşdırılması və böyük məlumat bazasının yaradılmasındadır. Bütün elektronlaşmış resursların insanlar tərəfindən rahat əl çatan şəkildə idarə olmasıdır. Bu birbaşa insanlarımızın həyat rifahının yaxınlaşdırılmasına xidmət edir. Ağıllı şəhərin infrastrukturu bir neçə sahədə fəaliyyət göstərir. Burada nəqliyyat infrastrukturunun idarə olunması, turizmin idarə olunması, enerjinin idarə olunması, su sistemlərinin idarə olunması və bir çox daha geniş sahələrdə istifadə olunur. Ağıllı kənd layihəsinin icrası ondan ibarətdir ki, orada məsəl üçün torpaqların daha əlverişli hala gətirilməsi, orada alternativ enerji mənbələrindən istifadə olunması, bina enerjilərdən istifadə olunması, həmin ərazilərdə turizm fəaliyyətinin daha geniş şəkildə alınmasına birbaşa kömək eləyəcək.